Bismillahirrahmanirrahim. Elhamdülillah vahdu ve salatu ve selamu ala melle nebiye ba'da emme ba'da. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Ve aleyküm selam. Elhamdülillah. Allah'a hamd olsun. Allah subhanahu teala öyle fırsat verir bize. Böyle görüşürük kardeşlerle. Düzde az hacimde olsa da yani az miqdarda. Təbii ki, nəzərə alırıq pandemiyanı, xəstəliyi və həmişə tövsiyə edirik ki, bu məsələlərə də ciddi yanaşırıq. Və həmçinin belə görüşlər mühümdir. Ən azından bir-birimizi görmək, bir-birimizlə oturmaq, bilmədiyimiz nələrsə varsa öyrənək. Suallar əsnasında bəzi qaranlıq məsələlər aydın olsun. Faydası çoxdur. Allah həmd olsun. Və ən böyük, qardaşlar, problemlərdən ən böyük bu müsəlmanlara da aiddir. Təbii ki, günahlardır. Günahlar elə bu pandemiya yaranmağında, xəstəliyin artmağında elə ən böyük səbəblərdən də biri elə günahlardır. Çünki Allah subhanahu teala belanı insanların günahlarına görə verir. Və o nə vaxt qaldırır o belanı, o vaxt insanlar tövbə eləsin. Görürsən, insanlar vaksin vurdururlar. Eləsi var, dördüncü dəfə vurdurub, hələm razıdır, yenə vurdursun. Amma ağlına gəlmir ki, bəlkə onunla paralel, bəli, bu da səbəbdir, bu xəstəlikdən qutarmaq üçün. Bəlkə tövbə edəyik. Ağlına gəlmir. Hansı ki, tövbə vaksindən də güclüdür. İnsanlar tövbə eləsələr, düz yolun yönəlsələr, günahlardan, əsasən böyük günahlardan çəkilsələr, abhava düzələr. Lakin günahlardan, xüsusən böyük günahlardan, çəkinməyənə qədər bu hava heç yaxşı olmayacaq. Çünki belalar insanların günahlarına görədir. Və Peyğəmbər təbii ki, dinimiz, əlhamdülillah, dinlərin arasında ən rəhəmlidir, ən hasandır, ən adili, ən yüngülü. Və Allah yanında din də İslamdır. Allah Taala buyurur ki, İnna dinə indəllahi İslam. Əl-əyə, Allah dərgahında din İslamdır. Və başqa ayda Allah talab olur ki, və mən yapdı qeyrəli İsləmi dinən. Kim İslamdan başqa-başqa dində mənə yaxınlaşsa, fələn yuxubələ min. Əl-əyə, ondan heç nə qəbul etməyəcək, heç nə. Lən, heç nə. Ona görə, Allah talab rəhmətindən bizə qarşı, Peyğəmbər sallallahu aleyhi ve sellem hədislərin birində deyib buyurur. Əbu Hüreyrə radiyallahu anh buyurur. Kullu ümməti muafə illəl mücahirin. Və bu hədis səhidir, Buxari Müslim rivayət edib. Əl-hədis. Çünki hədisin davamı da var. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədisdə buyurur ki, ümmətin bağışlanacaq bir dənə günahların izhar eləyənlərdən başqa. Günahlarından danışanlardan başqa. Mücahir də, o da Peyğəmbər sallallahu aleyhi ve sellem hədisin davamında deyir, kimlərdir? Kimlər ki, gecə vaxtı etdiyi günahı, baxmayaraq Allah təala onun günahını örtü, yəni insanlar bilmir. Allah örtü onun günahını. Səhər bu duranda gəlir dostları kimisə yana, başlayır ki, bilirsən mən neynədim, dünəm, belə etdim, belə etdim. Hansı ki, Allah subhanahu teala onun eybini örtmüşdü. Və lakin, baxmayaraq Allah teala örtüb onun eybini, o gəlir açır o eybini. Və mücahir budur. Və bu hədis, əlhamdülillah, yəni,
Peygamber sallallahu aleyhi ve sellem buyuruyor ki kullu ümmeti muafe, yani ümmetin bağışlanır. Allah Teala'nın rahmetini gösterir bize. Çünkü Allah subhanahu teala buyurur ki kul ya ibadi, deyir ki mənim kullarımı diginən. Özünə nisbət edir. Kul ya ibadi. Kul ya ibadi. Ellezina asrafu ala anfusihim la taqnatu min rahmetillah. İnnallaha yaghfiru zunuba cemi'a. İnnehu huvel gafurur rahim. Zümer suresi 53. ayet. Çünkü Allah subhanahu teala buyurur ki Allah Teala buyurur ki Allah Teala mənim kullarıma diginən. Hansı ki israf ediblər nəfslərinə, yəni günahlar ediblər. Allah'ın rahmetinden la taqnatu min rahmetillah. Allah'ın rahmetinden ümidinizi kesmeyin. Yani bazı insanlar var, elə vəziyyətə düşürlər ki, yo Allah Teala məni bağışlamasa, yo elə deyil. Allah özü deyir ki, mənim rahmetimden ümidimi kəsmə. La taqnatu min rahmetillah. İnna Allah yaghfiru zunuba cemi'a. Allah hamınızın günahlarını bağışlayacak. Aydındır. Tövbe eləsən. Böyük günahları. Küçük günahlar isə salih əməllərlə yığılır. İnna Allah yaghfiru zunuba cemi'a. İnnehu huvel gafurur rahim. Gafur yani örtən, eybləri örtən, bağlayan. Sənin eyblərini örtür. Səndən danışmırlar. Ta o vaxta qədər ki, sən özün danışmayanacan. Görürsən, heç kəs bilmirdi, başlayırsan danışmağa. Başlayırlar onun səbəblə danışmağa. Və ona görə, qardaşlar, İnsan günah eləyəndə olmaz o günahı danışmaq. Xüsusən fəxirlə. Və xüsusən də o günahlar hansı ki gizli edilib. Təbii ki, bu aşkarda edən günahlara aid deyil. Kimlər ki aşkarda edir. Məsələn, sigaret çəkir aşkarda. Utanmır. Sigaret çəkir. Və ya içir. İçirlə utanmırlar. Bu onlara aid deyil. Bu eləm ona aiddir ki, gizlində, gör onlar nə gündədir. Və həmçinin qardaşlar, necə göstərir? Bu bir ümmətə müjdədir bu hədisdə. Müjdə verilib. Ki Allah təala bağışlayır. Kulli ümməti muafə. Özü də deyir ki, mənim ümmətim. Nisbət edir özünə. Və necə ki, öz günahlarından danışmaq olmaz? Məsələn, var, görürsən ki, hələ sual da belə oldu da, qardaş dedi ki, 15 il bundan qabaq biri günahlar eləyib danışır onu. 15 il bundan qabaq hələm indi də hələm danışır. Olmaz. Olmaz. Bir dənə bəzi hallarda olar, o da məsələn, nə isə fitvanı öyrənməyə belə bir şey olub. Bunun çıxış yolu nədir? Necə çıxmaq olar? Necə tövbə eləmək olar? Necə haqqı qaytarmaq olar? O heç. Amma durub belə cəmaata, mən belə içmişəm, mən belə eləyirdim, belə eləyirdim. Belə olmaz. Olmaz. Allah təala örtüb sənə evi nə üçün açırsan. Həmçinin qardaşlar, yəni bu hədisdə olan faydalardan, günahdan danışmaq qadağandır. Günahlardan danışmaq qadağandır. Və necə ki, öz günahları ishar eləmək düzgün deyil, həmçinin başqalarının da olmaz. O başqalarına da aiddir. Allah subhanahu teala buyurur, Nur suresində 19-cu ayə, Allah təala buyurur ki, İnnəl ləzinə yuhibbunə ən təşiə əl-fəhişətü fil-ləzinə əmənu ləhum əzəbun əlim. Fi dünya və l-əxirə və Allahu ya'ləmu və əntum la ta'ləmun. Bu Nur suresidir 19-cu ayə. Bu ayə nazil olmaq səbəblərdən, nəyin ki bu ayə, bundan əvvəlki ayələrdə, Ayşə radiyallahu anhə barədə pis danışanlar üçün nazil olub. Pis danışanlar üçün. Başqasının günahlarını da danışmaq olmaz.
O ki qaldı Peyğəmbər sallallahu aleyhi ve sellem zövcələrindən danışırlar indi, rafizilər. Görün nə gündədilər. Yəni danışanda fikirləşmir ki, bu kimin qadını da xı, özü də Peyğəmbərimizin qadınıdır. Bu tərəfdən deyir, mən Peyğəmbərimizi istəyirəm. Əhl-i Beytə. Hə, bu tərəfdən Peyğəmbərin zövcələrindən danışır. Ad da qoyub ki, Əhl-i Beyt deyil. Əhl-i Beyt, tutaq ki, Əhl-i Beyt deyilsə, yenə danışmaq olar mı yər? Peyğəmbər sallallahu aleyhi ve sellem zövcəsi daxı. Özü də boşamayıb. Möminlərin hansıdır? Görün, nə dəhşətdir. Nə dəhşət günah qazanlar. Allah təala buyurur, اِنَّ الَّذ۪ينَ يُحِبُّونَ اَنْ تَش۪يَ الْفَاهِشَةُ فِي الَّذ۪ينَ آمَنُوا Yani iman ehli barədə bu fahiş işleri yayanlar, danışanlar, لَهُمْ عَذَابٌ عَل۪يمٌ لَهُمْ عَذَابٌ عَل۪يمٌ Onlara ağrılı əzab var. فِي الدُّنْيَا Həmçin dünyada da وَالْأَخِرَ Ahirette de. Her ikisinde. Vallahu ya'lemu entum la ta'lemun. Allah bilir ki siz bilmirsiniz. Ona göre başkasının günahlarından da danışma olmaz. Hemsinin kardeşler ne için hikmetlerden de biri ne için danışma olmaz? İnsanı hayasız eleyir. İnsanı gaflete aparır. Günahların fesatları çok daha. Qəflət aparır, qəlbi soyuq eləyir, həyanı aparır, utanmır danışır, utanmır böyük. Hələ mən yenə deyirəm, cəmaat qabağında edilən günahlardan danışmıram, siqaret və s. başqa məsələlər. Hələ bu gizlindədir, həyanı aparır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, hər dində əsas bir nəsə, əxlaq, əxlağın başı var idisə, ən əsas sayılan, o dində əxlağı deyirlər, budur. İslam dinində, mənim dinimdə danışanda, dinin əxlağı həyadır. Peyğəmbər sallallahu aleyhi ve sellem, həya imanın bir mərtəbələrindən biridir. Ən azından həya olmalıdır. Utanmaq, həya yani utanmaq. Həm Allahdan, həm insanlardan. Hüzeyf ibn Yəmən, radiyallahu anhu, bir gün cemaat namazı gecikdi. Gördü ki, çıxırlar sahabələr gizləndi. Həya elədi. Həya elədi. Utandı. Namaz kılmayanlarla danışmıram, məscidə gəlməyənlər. O, başqa məsələlərdir. Görün, mən sizə Yani biz neden, kimlerden danışırıq? Görünün ne kadar problemler var. Hala biz istedik pandemiye geçsin. Ona göre kardeşler, tövbe eləmək lazımdır. Tövbe eləmək lazımdır. Günahı danışmaq lazım değil, ondan tövbe eləmək lazımdır. Hem de o günahlar ki etmişsən, lazım değil açmaq. Heç kəs də bilmir. Allah örtüb onu. Allah Teala rahmetinden de o. Çünkü günahların fesatları çoxdur. Biz hala bazılarını toxunduk. İnsanı cennetten uzaklaştırır. İnsanı cehenneme yakınlaştırır. İnsanı zelilir. Zelil. Atarı zelilliğe. Ve bu dünyada da ve ahirette insanı zelilir. Ona göre kardeşler, hala Qardaşımızın sualına, qardaş elə deyirdi, 15 il bundan qabaqçı günahlığa danışmaq. Bu isə həmən gecədə edilən günah, elə gecəsi misaldır. Çünki çox günahlar gecə vaxt edilir. Gündüzə də aiddir. Ona görə tövbə elə, çalış böyük günahlardan çəkin, həya sifətinə nail ol, həyalı ol, qorx Allahdan, ciddi ol məsələlərdə. Elhamdülillah bizim əqidəmiz əhl-i sünnə və cəmaa. Biz deyirik ki, bəli, günahlar, böyük günahlar tövbə ilə yuyulur. Böyük günahların da təyini necə biz böyük günahlarla kiçik günahlara ayırırıq?
Ayırmaq bu cürdür. O günahlar barədə ki, cəhənnəm gəlir. Allahın lənəti, qəzəbi. Bu kimi həddlər gəlib, cəzalar, məsələn, əl kəsmək kimi, daşqalaq kimi sayır, onlar hamısı böyük günah sayılır. O günahlar var idi ki, bu şeylər gəlməyib, onlar kiçik günahlar sayılır. Bu, ümumiyyəndir. Əhl-i sünnə və cəmaət əqidəsi budur ki, böyük günah sahibi kafir olmur. Xavariclərə buradan çıxdılar, getdilər. Ox yayından çıxan kimi necə? Rasul sallallahu aleyhi ve sellem buyurur. Çünki xavariclər deyirlər, böyük günah sahibi kafirdir. Həmçinin möhtəzillər də deyirlər, böyük günah sahibi kafir olmasa da, biri var idi bizdə, nə kafirdir, nə də müsəlman. Onlardandır. Amma öləndə, xavariclərdə eynidir ki, əbədiyən cəhənnəmdədir. Əhl-i sünnə və cəmaət deyir ki, böyük günah sahibi kafir deyil, hətta halal görməyincə. Hətta halal görməyincə. Halal görsə kafir olur. Halal görmək də qəlbə əməldir. Zahirə əməl dəlil deyil ki, halal görür. Bu incəliklərə fikir verin, qardaşlar. Bundan firqələr çıxıb, bundan hizbilər ayrılıb. Zahirə əməl biri məsələn içir. Biri gəlir, deyə bilər ki, içir də bu. Artıq bu halal görür də. Yox. O, bəlkə də soruşsa, deyəcək, biləm, içki haramdır. Lakin içirəm. Halal görmək odur ki, ehtiqadla, qəlbən ehtiqad edir ki, halaldır, içməsə də, ola bilər, içməyən olsun. Amma ehtiqadan halal görsə kafirdir. Şəhətdə öyle yalan etsin. Amma haram görüb, eləyirsə kafir deyil. Haram görüb, edirsə kafir deyil. Bu məsələyi nə üçün toxunuram? Bəzi problemlərdən biri, indi var hizbilərinin bəzi növləri, deyirlər, böyük günah sahibi əgər davamlı eləyirsə, kafirdir. Onlardan biri Əbu Saq Lüğveyni. Hansı ki, hələ bir tərifliyir, onu müdafiə eləyir və s. və s. O deyir ki, onun kimlər, böyük günah sahibi, əgər davamlı eləyirsə bunu, kafirdir. Əhl-i sünnə və cəmaət deyir ki, böyük günah sahibi halal görməyincə kafir deyil. Bu rədd kimədir? Xavariclərə. Bu rədd kimədir? Möhtəzillərə. Ona görə xavariclər gələndə deyəndə ki, Allahın hökmünə hökm verməmək küfürdür, biz deyirik, bəli, kiçik küfürdür. Lakin böyük ola bilər, əgər halal görsə. Və ya böyük günahdır, halal görməyincə dindən çıxmır. Necə ki zina, necə ki riba və s. və s. O qismdə də bu. Allahın hökmünə hökm verməmək. Və lakin həmçinin əhl-i sünnə və cəmaət xavariclərin möhtəzilləri rədd eləyəndən sonra deyir ki, və həmçinin böyük günah imana təsir eləyir, imanı zəiflədir. Bu da kimlərə rədddir? Murciələrə. Onlar deyirlər ki, nə inəsən də iman birdir. Hissələrdən ibarət deyil. Zəifləmir iman. Biz deyirik o, iman mərtəbələrdən ibarətdir. Böyük günah təsirlidir imana, zəiflədir iman. Dinlə demək, qəlblə təsdiq edir, əməllə göstərməkdir. İtaətlə artar, asili ilə azalar. Bu, əhl-i sünnə və cəmaət əqidəsidir. Əməl imandandır. Daha sihətindəndir, kamilliyindəndir, nə bilim, cinsilə əməl, nə bilim nə. Qardaş, əməl imandandır, vəssalam. Əməl imandandır. Biri gəlsə, imtihan elə verirsə, kamilliyindəndir, yoxsa sihətindən. Qardaş, nəyvə lazımdır, əməl imandandır. Əgər lap belə təfsilatı gedib işləsənsə, Allah belə təfsilatı, bəli, əməlin elə mərtəbəsi var ki, imanın elə mərtəbəsi var ki, sihətindəndir, elə mərtəbələri var ki, kamilliyindəndir. Misal, şəhadət. Sihətindəndir. Şəhadəti tərk elə kafirdir.
Amma ondan savayı, ondan savayı ən böyük ixtilaf namazı tərk eləyəndədir. O birisilərdə heç ixtilaf yoxdur demək olar ki. Nə deyirsən? O budur. Mən sadəcə xulasa toxunuram, ay qardaşlar. Sizə sadəcə əsas başlıqları verirəm. Bilin, bax, bu məsələdə belə var, belə var, bizim mövqeyimiz budur. Biz bu məsələyə belə yanaşırıq. Aydındır? Namaz məsələsində. Hə. Amma namazı tərk eləyən məsələsi, namaz tərk eləyən məsələsində ixtilafdır. Çünki İbn-i Teymiyyə Rahiməhullah buyurur ki, İslamın 5 şərtindən ittifak şəhadəti tərk eləyəndədir. Amma ondan savayı 4 dənə əhkam ki var, onda ixtilafdır. Lakin biz görürük ki, əsas namazdadır. Namazı hədisdə gəlib ki, müsəlmanla kafirin arasında fərq nədir? Namazdır. Kim namazı tərk eləyərsə, kafir olur və ya küfür edir. Burada söhbət nədən gedir, qardaşlar? Bu tərk söhbəti var, tərk sözü. Hə, tərk eləmək. Burada ixtilaf bundadır. Yəni, inkar eləyib fərzliyin, yoxsa təmbəlliyindən tərk eləyib. Lakin fərzliyin qəbul eləyib. Heç vaxt qılmayıb, yoxsa heç olmasa bir-iki dəfə qılıb. Və bunun arasında söz-söhbət var. Belə də deyən var, belə də, belə də. Məsələ ixtilafdır. Aydındır. Sadəcə ixtilaflı məsələlərdə biz şey eləmirik. İxtilaflı məsələdə biz ehtiyatı götürürük. Ehtiyatı. Ki, kafir deyil. Lakin, biz bunu deyib deyəmirək. Biz deyirik, bəli, kafir deyil. Ola bilər, alimlər, əhlüsünə malcaman, alimlər bunu deyəndə elə başa düşmə, əhlüsünə malcaman murciyədir. Çünki hizbilər, xavaricilər murciyə deyir. Biz, bəli, biz deyirik, kafir deyil. Lakin biz deyirik, böyük günah sahibidir. İmanı zəifdir. Böyük günah sahibidir. Biz deyirik, namaz qılmamaq zinadan da pisdir. İşiddən də pisdir. Nə bilim, ribadan da pisdir. Biz onu deyirik. Aydındır, lakin hökum. Sonra o alimlər ki, var ki, namaz qılmayanı kafir görürlər, onlar da ümumən deyiblər. Çünki təkfir məsələsizsə, qardaşlar, təkfir məsələsizsə. Qayıdırıq deməli təkfirin şərtlərinə. Əhlüsünnə və cəmaətdə təkfirin şərtləri var. Hə, hüccət çatandan sonra. Hüccət. Hüccət lazımdır mütləq. Hə, yəni onu da bilən adam eləməlidir. Yəni bu məsələdə problem nədədir bir gün? Atıblar ortaya. Hər adam girişib. Hər adam girişib, özlərini atıblar təhlükəyə, onlara aid olmayan məsələlərdir. Yanaşma. Əhlüsünnə və cəmaət mənhecinə uyğun deyil. Tətbiq Əhlüsünnə və cəmaət mənhecinə uyğun deyil. Buna girişənlər də 90%, 95%, 98, 99% yarım təkfirçilərdir. Təkfirçi təkfirə gediblər. Bəzilərində özlərinin xəbəri olmadan. Bəzilərində anladılar ki, əşi nə deyə? Kimlər ki, namaz qılmayanı kafir görür, xavar işdimiyə, kimlər kafir görmür. Murcə demiyə, qutardı, iş bitdi, gəlin bir olaq. Bu azdırmaqdır cəmatı, allatmaq. O həqiqəti deməyib o. Məyər biz bu məsələnin özünə görə mübahisəliyik, yox. Bizim söhbətimiz məsələyə yanaşmaqdır. Yanaşmaq əhlüsünlə yanaşması deyil. Cihad. Biz də bilirik, cihad var İslamda. Amma yanaşma düzgün deyil. Ona görə biz o olağı qəbul eləmirik. Təkfir, biz bilik var Əhlüsünnə və cəmaət mənhecində. Amma onlar kimi deyil, təkfirçilər kimi deyil. Ona görə rədd diləyirik. Nə, mənhecimizə müvafiq deyil, rədd diləyirik. Kim deyir desin? Bax, budur, budur incəliyi bu məsələlərdə, qardaşlar. İnşallah aydın olar. Allah subhanahu təala bizə şu faydalardan etsin. Çox uzanmasın dərs. Görürəm ki, 25 dəqiqə artıq. Üslubumdan budur ki, qısa danışım həmişə. Sadəcə qardaş susalı getdim biraz. Hə. Allah bizə işi faydalardan etsin. Allah bizi dində sabit etsin. Allah ordumuzu möhkəm etsin. Allah düşmənlərimizi zəlil etsin. Allah hakimimizə kömək olsun. Allah subhanahu taala onu
xeyirli əməllərə müvaffiq etsin. Amin. Allah onu qorusun. Amin. Allah Subhanahu taala müsəlmanlara kömək olsun. Amin. Və səlamu aleykum və rahmetullah və bərəkatuhu. Aleykum, salam, salam.